Salam aleykum, əziz müsəlmanlar. Bu günlər bir mövzuya toxunacağam ki, hansı ki Ziya Bünyadovun sizə videosunu təqdim edəcəm və Ziya Bünyadov orada bir neçə məsələlərə toxunur. Onlardan danışacağam və ümumiyyətlə bir neçə məsələləri qeyd edəcəm. O məsələlərdən birincisi budur ki, Ziya Bünyadov Şumerlər məsələsinə toxunur və Şumerlərin bir türk olmadığını qeyd edir. Və belə bir cümlə də işlədir ki, yəni keçmiş post-sovetdə, yəni sovet hökuməti zamanında deyir Şumer dilini bilən bir neçə alimə də mən müraciət elədim və onlar da qeyd elədilər ki, Şumerlərin türklərlə bir əlaqəsi yoxdur. Və mən sizə bir yazı təqdim edəcəm, hansı ki Şumer dilində olan və Azərbaycan türkçəsində olan sözlərin nə qədər bir-birinə eynilik təşkil etdiyini və türk dili olduğunu sizə göstərəcəm. İndi kimsə həzm edə bilmir. O, onun öz problemidir. Mən sizə bir məsələni qeyd edim. Azərbaycan xalqının 90% Azərbaycan türklərindən ibarətdir. Və burada yaşayan Qafqaz dilli xalqlar var ki, buranın köklü millətidir. Kimsə qəbul edəmirsə, özü bilər. O artıq onun öz işidir, öz problemidir. Amma istəyir qəbul etsinlər, istəyir qəbul etməsinlər. Bu faktdir ki, Azərbaycan xalqı türk xalqlarından ibarətdir. Türk dilli xalqlar burada daha çoxlu təşkil edir və Azərbaycan xalqının da 90% Azərbaycan türklərdir. Sonra Ziya Bünyadov orada Bəxtiyar Vahabzadənin məsələsinə toxunur, hansı ki deyir ki, Bəxtiyar Vahabzadə şeirlər yazır, Cənubi Azərbaycana 20 milyon türk var, dəminə var, amma əslində 40 milyon da orada olan Azərbaycan türkləri və kiməsə də xoş deyilsə, bu bizim üçün önəmli deyil. Yəni, fakt odur ki, orada 40 milyon Azərbaycan türkü var. Bunun bariz sübutu isə eyni dildə danışmalarıdır. Sən necə mənə türk deməyə bilərsən ki, onlar məni başa düşür, mən onları başa düşürəm. Yəni, dünyada isə 60 milyon Azərbaycan türkləri var. Yəni, mən bunları izah eləməkdə məqsədim odur ki, məsələlər aydın olsun. Millətçilik etmirəm mən, millətçilik dində xəstəlikdir. Millətçilik ilə bəzən tarixi kökü bilməyib insanlar qarışdırırlar. İndi izah eləyəcəm. Millətçilik odur ki, öz millətini hamısından üstün biləsən. Bu yanlışdır. Allah qatında üstün olan təqvalıdır, yəni günahdan çəkinəndir. Bu başqa bir məsələdir. Ancaq biri də var ki, sən öz kökünü, öz tarixini, kimliyini bilməlisən. Bu isə yanlış bir şey deyil. Peyğəmbərdən də sual eləyəndə ki, ya Rəsulallah, milliyyəti nədir? Deyirdi, ərəbəm. Və bu millətin də 90% Azərbaycan türkləridir. Kimsə bunu inkar edə bilməz. Tarixi faktlar var, sübutlar var. Bu məsələ belə. Sonra Ziya Bünyadov orada toxunur, Sabir Rüstəmxanlını qeyd edir. Sabir Rüstəmxanlı dedi, demədi, tarixi faktlar var, sübutlar var. Hansı ki, qeyd edir ki, deyir ki, Nuh, Azərbaycanlar Nuh əleyhissalama söykənir. Bəli, bu fakt var ki, biz Bəşər övladının ikinci atası sayılan Nuh əleyhissalamın soyundan, yəni onun oğlu Yafəsin soyundan gəlməyik. Və Azərbaycan ən qədim türk yurdudur və Azərbaycanın ən qədim məskəni Naxçıvan və Qarabağdakı hansı ki elə Naxçıvan sözünün kökü də Nuh çıxandı. Nuh əleyhissalamın gəmisi Naxçıvanda dayanıbdır, Xasadağa dəyib orada dayanıbdır. Hətta bizim Yafəsin soyundan gəlməyimizi masalıdan olan bir Azərbaycan türkü Sudeyf Sahil də yəni dəlillərlə, sübutlarla bunu təsdiqləyir. Eyni zamanda tək o yox, bir çox mənbələrdə bu məsələlər gəlir. Yəni, bizim Yafəsin soyundan gəlməyimiz. Eyni zamanda Nuh əleyhissalam Yafəsə yad adaşı verirdi ki, orada da ismi əzəm yazılıbdır ki, hansı ki bu da sübut edir ki, Azərbaycan türkləri tək Allahlı olublar. Bundan başqa bir məsələni də sizin nəzərinizə çatdırım ki, Ziya Bünyadovun növbəti bir səhvi, onun bir hansı ki Quran tərcüməsi var, yaşıl üzlü kitabdır, orada da yanlışa yol veribdir, hansı ki heç o tərcümə ona aid deyil, o videonda sizə təqdim edəcəm hansı ki kimə aiddir, əslində kimindir və kimin haqqı yeyilibdir. Bu məsələ də belə. Sonra Ziya Bünyadovun bir deməli kitabı var, Dinlər, Təriqətlər, Məzhəblər. Orada yazır ki, o kitabı da sizə təqdim edəcəm. Orada qeyd edir ki, Əmir Əl-Muminin ləqəbin ilk dəfə Ömər alıb, amma hansı ki Ömər yox,
Əli Əleyhisselama aiddir. Sonra Maide surəsinin 6-cı ayəsində hansı ki ayaq məst olunmalıdır, orada qeyd edilir, yuyulmalıdır və Ziya ibn Ədəbun hansı ki o Quran tərcüməsi ki var, orada möhtərizdə yazır və ya yuyul, amma hansı ki Allahın əmri birdir. Bundan başqa Ziya ibn Ədəb Babəkin bir türk olmasını da təsdiqləmir, amma hansı ki mənim yazdığım Babək müsəlman olub kitabında mən sübut edirəm ki Babək bir Azərbaycan türküdür. Tarixi təhrif eləmək olmaz. Tarix tarixdir və bu millətin, xalqın kökü var. Assalamu alaykum və rahmetullahi və bərəkatuh. Şeirlər dilə Baxtiyar Vahabzadə doğuşlar yazır ki, vay Arazı notayında biz 20 milyon bilməm hərəsi nağlı miqdar deyirdi. Bunlar indi şulardan da vururlar ki, şular dildə türk diliymiş. Sonra Şurevidə 2-3 nəfər şular dilini bilən var. Amma onlar heç bir bu sözləri demirlər. Burada Şümer dili bilməyə başlayır, Şümer dilindən dəm vururdu ki, hətta tufan olanda bütün yerləri su bastı, amma Azərbaycanlılar yaşayan yerlərə su deymədi. Rüstəm Xanlı deyir ki, Nuh Peyğəmbər də Azərbaycanlıymış. Çində də bir bayrağımızı sancacaq. Mənə Çin səfiri mənə deyir ki, profesor, bunlar nə deyir axı? Dedim əşi, səfək deyirlər, sənə nə işin var? Deyirdim. Vasım müəllimə çox hörmətim var və Tariyyəllə mən bir yerdə işləmişəm. O, Quranın tərcüməsini əl yazması şəklində mən Tariyyəldən almışdım. Tariyel 6 ay o Quranın üzərində işləmişdi. Hətta onun yoldaşı deyirdi ki, bu dəli olacaq çünki bu gecə gündüz işləyir. Onlar İraqa gedəsi oldular və Tariyel həmin əl yazmasını gətirdi, mənə verdi. Dedi ki, mən sənə inanıram və istəyirəm ki, bu əl yazmasını düzəldəsən, qaydaya salasan, çap eləyəsən ikimizin adından. O Quranın tərcüməsinin əsasını Tariyel Həsənov eləyibdi. Və o da getdi mənə verdi ki, bunu sən elə. Mən ona imkanım yoxdur. Çünki mən Quranşünas deyiləm və elə bir şey, işi də öz üzərimə götürə bilməzdim. Və ikinci də mən Tariyelin yazdığı Quranın altından öz adımı yaza bilmərəm. Bu ən böyük əksiklikdir. Dedim, Tariyel, mən sənə kömək elə bilərəm. Mənim deməli ona imtina eləməmdən sonra o həmin əl yazmasını apardı verdi Vasim müəllimə. Və Vasim müəllimlə deməli Ziya müəllimi Şeyxülislamı özünə şərik götürdü və mən 100% bilirəm ki, Şeyxülislam o tərcümə ilə məşğul ola bilməz. Şeyxülislamın o qədər ərəb dilində biliyi yoxdur və ərəb tarixində də o qədər deməli sərişliyi yoxdur. Amma mən bilirəm ki, Ziya Bünyatov rəhmətlik o Qurani Kərimi tərcümə etmək ixtiyarında deyildi. İqtidarında da deyildi. İqtidarında deyildi. Çünki bir dəfə Qurani Kərimin o tərcüməsini, Əl-Fatihə surəsini o tərcümə eləmişdi və gətirib bizə mənə vermişdi. Biz orada baxırıq, əlhəmdülillah sözünü Ziya müəllim tərcüməmişdi ki, Allaha eşq olsun. Əl-Fatihə surəsini biz yenidən tərcümə elədik və bizim üçün çox çətin idi. Çünki biz nə Əbu Talib edəmə, Quranşünas deyildik. Biz onu nəhayət ki, 2 aya Əl-Fatihə surəsini tərcümə elədik, qaydaya saldıq, onu çap elədilər Ziya Bünyatovun adından. Ziya Bünyatov orada ancaq müəyyən bir şərhlər, tarixi şərhlər verə bilərdilər. Tərcümədə Ziya Bünyatovun heç bir rolu olmayıbdır. Vasım Məmmədəliyev o kitabı Tariyel Həsənovla şərikli eləməli idilər. Tariyel Həsənov kitabı tərcümə eləmişdi, Vasım müəllim onu redaktə eləməli idi və o kitab Vasım Məmmədəliyevdə Tariyel Həsənov və sonra Vasım Məmmədəliyevin adı ilə çap olunmalı idi. Və Tariyel gəlib görəndə ki, bu kitab ancaq 3 nəfərin adından çap olunub və Tariyel heç redaktor da getməyib. Tariyelin özü yox, Tariyelin xanımı onları verdi məhkəməyə. Uzun müddət məhkəmə çəkişməsi yetdi. Demişdi ki, mənim həyat yoldaşımın tərcüməsini mənimsəyiblər və öz adlarından çap eləyiblər. Və o da onun əl yazmasını da məhkəməyə təqdim etmişdi. No, aydındır, orada akademik var, Şeyxülislam var, Vasim Məmmədəliyev profesor vəzifəsində idi, o zaman Şərqşünaslıq İnstitutunun dekanı idi və onlara qarşı Sudabə xanımın o qədər də gücü yox idi bu birinci, ikinci də Sudabə xanım.